Salam əziz şagirdlərim, bu video sizin üçündür. Dərslər sizə çətin gəlirsə, demək ki, bu qaydaları bilmirsiniz. Sizlər üçün 6 vacib qayda. Qayda 1. Planlı olun. Plansız oxumaq vaxt itkisi deməkdir. Planlı oxumaq isə şagirdi məqsədinə yaxınlaşdırır. Qayda 2. Əzbərləməyin, başa düşün. Dərsi əzbərləmək, unutmaq, dərsi başa düşmək, yadda saxlamaq deməkdir. Qayda 3. Təkrar edin. Oxudum, bitdi deməyin. Axşamlar 5-10 dəqiqə təkrar edin. Qayda 4. Telefondan uzaq gəzin. Dərs oxuyarkən telefon sizin düşməninizdir. Bir mesaj, bir diqqət yayılması deməkdir. Qayda 5. Fasilə verin. Saatlarla dərs oxumayın. 25 dəqiqə oxuyun, 5 dəqiqə fasilə verin. Qayda 6. Vaxtında yatın. Gec yatmaq beyni yorur. Vaxtında yatın, səhər dərsə yaxşı oyanın. Unutmayın əziz şagirdlər, uğur şans deyil. Uğur hər gün atılan düzgün addımdır. Videonu bəyənib paylaşmağı unutmayın. Növbəti videolarda görüşmək ümidi ilə. Salam əziz şagirdlərim, bu video sizin üçündür. Dərslər sizə çətin gəlirsə, demək ki, bu qaydaları bilmirsiniz. Sizlər üçün 6 vacib qayda. Qayda 1. Planlı olun. Plansız oxumaq vaxt itkisi deməkdir. Planlı oxumaq isə şagirdi məqsədinə yaxınlaşdırır. Qayda 2. Əzbərləməyin, başa düşün. Dərsi əzbərləmək, unutmaq, dərsi başa düşmək, yadda saxlamaq deməkdir. Qayda 3. Təkrar edin. Oxudum, bitdi deməyin. Axşamlar 5-10 dəqiqə təkrar edin. Qayda 4. Telefondan uzaq gəzin. Dərs oxuyarkən telefon sizin düşməninizdir. Bir mesaj, bir diqqət yayılması deməkdir. Qayda 5. Fasilə verin. Saatlarla dərs oxumayın. 25 dəqiqə oxuyun, 5 dəqiqə fasilə verin. Qayda 6. Vaxtında yatın. Gec yatmaq beyni yorur. Vaxtında yatın, səhər dərsə yaxşı oyanın. Unutmayın əziz şagirdlər, uğur şans deyil. Uğur hər gün atılan düzgün addımdır. Videonu bəyənib paylaşmağı unutmayın. Növbəti videolarda görüşmək ümidi ilə. Salam əziz şagirdlərim, bu video sizin üçündür. Dərslər sizə çətin gəlirsə, demək ki, bu qaydaları bilmirsiniz. Sizlər üçün 6 vacib qayda. Qayda 1. Planlı olun. Plansız oxumaq vaxt itkisi deməkdir. Planlı oxumaq isə şagirdi